Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. ABŞ'ın Florida ştatında atışma baş verip. Trendin tası istinaden verdiği məlumata görə Miami-Dade dairəsində yerləşən restoranda baş verən atışça nəticəsində 3 nəfər ölüb, 6 nəfər isə yaralanıb. Yaralılar xəstəxanaya çatdırılıb. Məlumata əsasən, dayanacaqda duran avtomobildən restorandan çıxan insanlara atış açılıb. Hazırda atəş açan şəxslərin axtarışları davam etdirilir.